Salam. İndi isə sizlərə mən Azərbaycanların çox zəręli vərdişlərindən biri olan çörəklə qidalanma haqqında danışmaq istəyirəm. Məalesə ki, çox görürəm ki, ailələr uşaqlarına, önlərinə çörəklər, çörək verirlər ki, niyə yemək yemir? Bəli, bununla doyxu və ya biz Azərbaycanlı olaraq çörək yemədən bir yeməyi, qida yeməklə qidalanırsaq elə düşünürük ki, sanki biz doymuruq. Ancaq bu heç də belə deyil. Yəni biz boş-boşuna karbohidratla mədənimizi doyuduruq, özümüzü aldadırıq. Ancaq bunu e, lütfən övladlarımıza etməyin. Onları mümkün qədər çörəkdən, makarondan verilmişdən uzaq tutaq. Onun səbəbini sizə mən anlatmaq istəyirəm. Belə ki, çörək bildiyimiz kimi karbohidratdır və uşağın inkişafı üçün karbohidrat yox, əsas ə protein, yəni zülal lazımdır. Və biz uşağa nənə çörək verdikdə, o karbohidrat biz deməli uşağa çörək verəndə nələr baş verir? Karbohidrat olduğu üçün qanında şəkərin miqdarı birdən-birə artır və şəkərin miqdarı artdığı üçün orqanizmamızda insulin sintez olunur ki, o da şəkərin miqdarını tez bir vəziyyətdə aşağı salır. Və şəkərin belə sürətlə aşağı düşməsi isə uşağın həm zehni inkişafına mənfi təsir göstərir, həm IQ-sunu IQ-sunu aşağı salır. Digər yandan uşağın da qeyri proporsional piylənmə yaradır. Uşağa gələcəkdə şəkərli diabet olma riskini artırır. Buna görə də lütfən belə işlər görməyə, uşaqların əlinə çörək verməyə ki, bununla öz özünü doy dursun. Unutmayın, uşaqlarımızın intifahatını əsas zülalə ehtiyacı vardır. Bunun adına çalışın siz övladlarınıza ət, balıq, paxlalı bitkilərlə qidalandirasınız. Karbohidratlar mümkün qədər uzaq durasınız. 2-1 yaşda ümumiyyətlə çörək, makaron məsləhət görülmür. Böyük yaşlarda da çalışın ki, övladlarınızı sağlam qidalanma vərdişinə öyrətəsiniz. Daha çox meyvə, tərəvəz və zülallı bitkilər yesin. Antdiolü bitkilər də əlbəttə ki, ehtiyatla, çünki onlar da böyrəkdə əla, böyrəyə əlavə yük verdiyi üçün böyrək problemi yarada bilər. Hələlik bu qədər.